Ey dövrlərin məzlumlarının fəryadına çatan, səni bütün vücudumla çağırıram. Gərçi bu günahkar gözlər səndən üzülüb, amma könül sənin məskənindir. Hərçənd ki, onu da suvaqla örtmüşəm. Sənin yerin burdadır. Qədəmgahının torpağını gözlərimə çəkim. Ətrini duyum, məst olum və bütün vücudumu sənə həsr eləyim. Ey həmişə var olan əbədi vücud! Ey mənim həmişəli sığınacağım! Səndən uzaqlaşan kimi, sən məni özünə yaxınlaşdırdın. Hüzurundan qayıb olan kimi məni tapdın. Ey imanın ruhu! Ey cani canan! İçindəkilərlə birlikdə bu fani dünyada itdiyimi bilirəm. Mən özümü məşğul eləmişəm. Sən isə varsan, istəsəm görə bilərəm. Ey həmişə hazır olan qayib, ruhuma hüzurunla nur saç, ya sahib-əz-zaman.